Üstad Şəhriyardan, Heydər Baba payamasından sizin üçün biz neçə kəlmə oxuduq. Yenə dastanımız devam edir. Ta görək Koroğlu dubarəsi nə cür deyir, tərəfindən mən ərz edim sizsə olası. Basılmayın bəd düşmana, boyun ölən mənim olsun bugünkü bu meydanda. Alıb duvarası. Çıxsın meydana tay, davada mən bilmərəm ray, Əzrail bir yanım olsun bugünkü bu meydan. Söz tamam olub, bu yandan Nigar xanım bir dəlilərə baxdı, bir düşmənə baxdı, elə bu dəmdə də Koroğlu gəlib özün onlara gitti. Gördü Nigar çadlıqdan gözləri elə dolub ki, elə bir haya bəlli. Ta Nigar Koroğlunu görmək, elə bir bunu deyə bildi ki, Koroğlu, vur əllərin var olsun, hələ də qocalmamışsan, heç də nə alaxanq olun. Nigar xanımın bu sözündən Koroğlu çox xoşal olub, qılıncı saz ağacına başıb döşünə, görək qalxoza havası ilə necə deyir, tərəfindən mən deyim siz sağ olasın. Thank you.
dayanır, namət qaçır. Meydan cüm-cüm cumbuldanır. Dəlilərin meydan açır. Düşman cüm-cüm cumbuldanır. Çoroğlunun belə deməyin dəlilər eşidir. Dahı da zor gəldi düşmanı alıb divarə. Qoşunu şəs verib, qoşun dağılmaqda dəlilər cəm oldu Çoroğlunun başına. Amma Çoroğlu qır atın üstündə istədi dönsün çənini belə tərəf, aşıqçının dedi dayan. De görüm Çoroğlu, yenə istəyirsən dəliləri başından dağıdasan, istəyirsən yenə Çoroğlunu yerə qoyasan, ya istəyirsən dəlilər qalsın, Çoroğlu bir dayanıb, fikrə getməkda dedi yox. Cunun, düz deyirsən, nə qəflı yağdılar var, paşalar var, xanlar var,
mən Koroğlu yerə qoyan deyiləm. Koroğlu kərə edəyəm. Bəs belə olsa, dəlilər səndən bahəm olmalı. Dəlilər cəm olub Koroğlunun başına, hamısı Aşıqçının bu dəlil nəsiyyətinə əhsən afərin deyib, amma Aşıqçının sadı götürüb müxəmməs ağası ilə görəb dastanımıza necə xatəmə verir, mən deyim sizin hamınızın sağlığınıza. Yeah.
Thank you.